isə bal necə süzülür onu göstərəcəm. Əsl təmiz bal necə olur? Baxın qaxoyunun bu gözəl kəndində, qum kəndində. Gözəl çiçəklərdən, ağacların, meyvələrin çiçəklərindən arılar çiçək doluyub, nektarları ilə bağlayırlar. Qardaşa baxın, heç əlcək də taxmayıb. İşləyir. Ondan əlcəyə baxın. Şimdi bu ramkaların hamısının ağzı açılacaq. Ramkaları oraya yığırır. Bu qaydada ağızları açılır. Bal süzüləcək. Onu da göstərəcəm sizə. Çiçək tozu? Bunun aşağısında bak çoxdur. Baxın buradaki sarı araya ayaklarında çiçək tozu var. O 3000 neçəyi verdi? 1 manat 50 gətti. 3000 mi? 1 manat 40 gətti. 40 qaya mı? 1 50'ye. Çünkü eləcə ağrının üstüne qoyuluydu o. Plastik de o. Aşağı, kardon. Ya arın üstüne koyduysa bir üstten keçirip koyalım. Haa doğru bu. Neyse biraz kaldır babaktan. Ha buradan mı orada? Belli yok dedi. Belli bir küncden kaldı. En ağır iş mende. Balla dolu. Bu korkuları taşıma. Ay. Deməli bu dərman qoyulur gənəyə qarşı gənə olmasın deyə. Golden firması da əgər arıçılar yaxşı bilirlərsə burada bizə yazıb məsləhət görə bilərlər. Yani, ən yaxşısı bu necə olmaq lazımdır. Ən yaxşısı sulu dərman. Keçən də biz vuran mı zamanda? Ha, işte, ən yaxşı dərman o. Arılardan qorunmaq üçün bu qaydada giyinirlər. Yəni bizi dişləməsin deyə. Deməli bu aparatın adı Medagon. Yəni miyod bal süzən. Yəni indi dostlar bal süzən. Türklər nə deyidilər buna? Əsl təmiz bal budur baxın. Təmiz aparat, təptəzə. Təmiz organik bal, gigiyenik cəhətdən tərtəmiz. Baxın, təmiz bal budur. Bismillahirrahmanirrahim fırlatmağa bunu böyle fırladırıq. Bakın bal bu qabın divarlarına götürür deyil. Oradan da sürücü qafları dibine. Al öyle mi o güne baş? Vay amma. Çekiyorsun ha? Hem de ben gelirsen sen. Medagon'un karşısı sen alıyorsun. Baba ayakları ya bağlamağa diye koyuplar mı? Ya da olup. Böyle aksine çevirip eksisti ben. Çevirdin mi? Aparatın işletme kaldı. Bir tane kışın külək vurur. Bağlı külək. Şimdi göstereceğim bal. Bakın. Rankalarına necə. Bu kabın duvarlarına gelir. Bakın. Bakın.
Öldürür aşağı. Bakın tertemiz. Tertemiz organik halvadır bakın. İsteyen komentlerde yazsın. Göndere size temiz. Bak. Yiyin dadına bakın, hoşunuza gelmese gidip harada da istesen yoklattıra bilirsin. Bal deyirəm, isə baxın. Bax, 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 bax. Belə bax, məncə içərdən tapa bilməzsən, Azərbaycanda deyirəm. Bizim təmiz Qafqaz arılarının bağı. Qafqaz arısının bağı başqa olur. Özdə burada cürbəcür çiçəklər var. Bütün qaxda yetişən meyvələrin, dağ çiçəklərinin hamısının nektarı var bu balda. Əvvəllər Sovetin kişiləri maşınlara buxutduydular da. Ziri zarı köylü kişilər bilərlər. Başqa vuruyor qaraqlar. Başqa da var. Zil xoddu. Şam balı da isteyen olsa təşkil eləmək olar. Məhdik mi balı? Hamısı bunların hər işidir, baxın. Bunların tərdən açım üçün işləyənlər balı da var. Yol kənarında bal satırlar. Və burada elə bal satırlar. Elə yanda bal satırlar. Burada da satırlar. Salam aleyküm dayı. Aleyküm, çok sağ olun. Təmiz bal. Təmiz bal. Evet. Qax balı. Biz bu nədir yanındakı? Çiçək tozu. Çiçək tozu. Bir orada gəlib burada. Arda, özü maşının. Qarışıqadır. Döyüşəcəklər. Neçədir ballar? 25. Kilosu 25 manata. Nə balıdır bilmək olar, amma bu biraz açıqdır rəngi. Köşə balı biraz... var, bir də may balı. Lazım bir size. Mayda süzülən bal, bəli, bir də dağa getirir, bu çöpü dağa doğru. Hə, dağa getirirsiniz. Bəli. Bir mayda süzülsün, bir balı bir də. Bir də fazla. Hazır, indi hələ süzəcək. Süzülür, süzülür. Süzülür. Bunlar hansılardır bu ballar? Bu ballar indi hansılardır? Nə ballarıdır? Kökə balı. Kökə balı, bir may balı, çiçək. Çiçək balı, yəni ağac çiçəkləri. Ağac çiçəyi yox. Ha, otlarla. Otun çiçəklərindən. Otun çiçəklərindən. Kilosu da 25 manat. Bəli. Oldu dayı, çox sağ olun.